Dünyanı lərziyə salan koronavirus infeksiyasının yəqin ki, bu qədər dağıdıcı gücə malik olduğunu onun epidemiologiyasını araşdıran mütəxəssislər də belə gözləmirdi. Yer üzündəki 203 ölkəni vuran və minlərlə insanın ölümünə səbəb olan bu pandemiya bütün insanlığı həyat mübarizəsi zərurəti ilə qarşı-qarşıya qoyub. Kim həyatda qalacaq? Böyük güclər mi, yoxsa virusu ram edəcək ölkə mi? Həllik bu suala cavab yoxdur, amma bir cavab artıq bəllidir. Koronavirus dünyanın nizamını pozaraq onu yeni düzənə sövq edir. Bir mənalı şəkildə heç nə əvvəlki tək olmayacaq. Doğrudur, yer kürəsi günəş ətrafında yenə dövrə vuracaq, fəsillər, aylar bir-birini əvəzləyəcək. Lakin taclı virus siyasi, iqtisadi, sosial mənəvi və etnik baxımından dünyanı yenidən format edəcək. Epidemiyanın şok edici təsirlərindən biri dünya iqtisadiyyatını ciddi böhran həddinə çatdırmasıdır. Qlobal iqtisadiyyat tənəzzül boşluğuna sürükləndiyindən koronavirus Qərb və Avropa ölkələrinin iqtisadi liderlik tacını Asiyaya gətirəcək. Baxmayaraq ki, virus ilkin olaraq Asiyada tapıldı və Çin virusun ilkin tapıldığı ölkə hesab olunur. Amma buna rəğmən Asiya ölkələri daha qısa zamanda virusun təsirlərini lokallaşdıra bildirir və Çin iqtisadiyyatı praktik olaraq yenidən özünü bərpa etməyə çalışır. Yaponiya virusun ilk təsir etdiyi ölkələrdən olsa da bilər, Yaponiya da daha qısa zamanda virusun təsirlərini lokallaşdırdı. Baxımdan Asiya ölkələri praktik olaraq pandemiyanın təsirlərini lokallaşdıra bildikləri üçün Asiya ölkələrinin qlobal iqtisadiyyatda payının və rolunun artacağı gözlənir. O cümlədə nəzərə alsaq ki, Asiyada Hindistan kimi inkişaf etməkdə olan ölkə var və Hindistan da praktik olaraq pandemiyanı lokallaşdırmağa çalışan ölkələrdir. Eyni zamanda pandemiya strateji məhsullar bazarına mənfi təsir göstərib, neftin dünya bazar qiymətində kəskin azalmalar var. Bu da neft ölkələri mövqeyinə təsir göstərir. Onların da həm neft bazarında, həm də qlobal iqtisadiyyatdakı böyük 20-liyin üzvü olaraq mövqelərinə təsir göstərir. Həm qlobal olaraq yeni sahələrə marağın artacaq və yeni xidmət və məhsulların gündəmə gələcəyi gözlənir. Əvvəla innovativ onlayn məhsulları tələb artacaq. Əslində bu pandemiya onlayn biznesi üçün bir imkanlar yaratdı və güman olunur ki, qlobal olaraq artıq daha çox nahalar, innovasiyalar və eyni zamanda onlayn xidmət və məhsulları tələbin artması müşahidə olunacaq. Bütün bunlar beynəlxalq siyasi münasibətləri yenə xara salacaq. Nə də olsa tarix belə epidemiyaların dövrün gedişatına necə təsir etdiyinə əsrlər boyu şahidlik edib. Bir sözlə, koronavirusun böyük güclərə keçdiyi siyasi dərs ondan ibarət oldu ki, qlobal fəlakət qarşısında beynəlxalq birlik və qurumlar aciz və zəifdir. Çünki Birləşmiş Millətlər Təşkilatı ətrafında birləşən qurumlardan tutmuş Avropa Birliyinə qədər bütün təşkilatlar çarəsiz və hazırlıqsız olduqlarını göstərmiş oldular. Belə kütləvi qırğınlara səbəb olan insanlarda dərin xof yaradan epidemiyalardan sonra təbii ki, cəmiyyətlər, dövlətlər özünü təcridə daha çox üstünlük verəcəklər. Bunun müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Müsbət tərəfi ondan ibarətdir ki, dövlətlər özlərinin milli iqtisadi sistemlərini daha təkmil edəcəklər. İstehsal güclərini artırmağa çalışacaqlar ki, xaricdən asılılıq az olsun. Bu da təbii ki, siyasi müstəvidə də özünü büruzə vermiş olacaqdır. Post-epidemiya dövründə Çinin beynəlxalq münasibətlərdə artmaqda olan rolu bundan sonra hesab edirəm ki, daha da artmış ola bilər, bu baş verə bilər. Nəzərə almaq lazımdır ki, ucuz xam malın mövcudluğu fonunda Çin bundan sonra iqtisadiyyatını daha sürətlə inkişaf etdirə bilər. İqtisadiyyat güclüdürsə, o dövlətin diplomatiyası da güclü olacaqdır. Çinin beynəlxalq münasibətlərə təsir etmə imkanları artacaqdır. Və epidemiyanın yayılması hesab edirəm ki, Avropa içərisində parçalanmanı müəyyən mənada sürətləndirə bilər. Və qeyd etmək lazımdır ki, post-epidemiya dövründə dövlət üstü təşkilatların rolu bu və ya digər dərəcədə zəifləyəcəkdir. Az öncə də qeyd etdiyim kimi, dövlətin rolunun gücləndirilməsi artıq diqqət mərkəzindədir. Çünki dünya dövlətləri və yaxud da ki, xalqları dərk etdilər ki, yalnız güclü dövlət belə bəlaların öhdəsindən, yəni ki, gələ bilir. Bu və ya digər formada gələ bilir.
Ən mühüm məsələ taclı virus köhnə dünya modelinin tacına 4-cü sənaye inqilabına uzadacaq. Dünyanın yeni nizamı ən əsası rəqəmsal idarə etmə üzərində bərqərar olacaq. Hazırda bu virus səbəbindən milyardlarla insan təcriddədir. Sərhədlər qonşu ölkələrə, insanlar evlərinə qapanıb. İnternet vazgeçilməz bir kommunikasiya vasitəsi kimi dünyanı idarə etmək iqtidarında olduğunu ispatlayıb artıq. İnsanlar sifarişlərini onlayn alır, sosial şəbəkələr vasitəsilə yaxınlarından xəbər tutur, video zənglərlə dünyanın o biri ucundakı insan evinin içine bile girebilirler. Bu virusu epidemiyasıyla əlaqəli insanlar hamısı bütün dünyada evden işlemeye başlayıblar. Bu da elə bil ki, dünyanın texnologiyanın istifadəsini çox yüksək sürətlə artırıb. Bayaqları şirkətlər dijitallaşırdı, bayaqları şirkətlər investment ayırırdı ki, bəzi proseslərini avtomatlaşdırsın. Hətta bəzi ölkələr hələ buna skeptik, ölkə olaraq deməyin, bəzi şirkətlər buna hələ skeptik yanaşırdı. Amma bu virusla bir yerdə hamı artıq evdən işləməyə başlayıb və bununla bərabər bütün dünya artıq dijitallaşmağa çox sürətli bir şəkildə keçibdir. Dünyada bəzi tətbiqlər var ki, onların istifadəsi, bu video kolların, video kol tətbiqlərinin istifadəsi, zənglərin, səs kollarının, zənglərinin istifadəsi tətbiqləri həddindən artıq artıbdır. Onlayn ödəniş ilə onlayn xidmətlər göstərən məhsulların, platformaların xidməti çox yüksək şəkildə artıbdır. Bunlar hamısı onu göstərir ki, artıq bizim dünyamız dəyişib. Bu özünü necə göstərəcək? Özünü epidemiyadan sonraki mərhələdə belə göstərəcək ki, bir çox şirkət, bir çox dünya ölkəsi artıq bu dijital məhsulların istifadəsini görüblər və onun necə deyərlər, xeyrini görüblər. Və artıq onlar köhnə dünyada işləmək istəməyəcəklər. Süni intellekt hətta yaxın gələcəkdə dini məkanların virtual ziyarətini belə mümkün edəcək. Hətta müqəddəs torpaqların havasını belə duymağa imkan yaradacaq. Sərhədlər, dövlətlərarası divarların bir önəmi qalacaqmı, bəlli deyil. Vahid dünya dövlətin yaradılması istiqamətində çoxdan hərəkətə başlanılıb artıq. Yer kürəsini bir ev kimi düşünsək, evimiz kimi düşünsək, bəşər insanı bu qısa müddətdə çox böyük mesajlar aldı. İnsan başa düşdü ki, yer kürəsi bizim düşündüyümüz qədər böyük deyil. Bura bir evdir sonuçda. Nə qədər məhzəblər, irqi və dini ali seçkiliklər, siyasi görüşlər, insanların bir-birinə düşmən eləyən ideologiyalar artıq demək olar hər biri bir kənarda qalıb, hər kəs canını, belə deyək, müdafiə eləmək üçün, yaşamaq üçün, sağ qalmaq üçün bir-birini, belə deyək, söykənib, dayanır, sosial birliklər yaranıb. Bu bir bioloji müharibədir, üçüncü dünya müharibəsi də demək olar buna. Sonunda bəlli olacaq. Cəhbələrdə belə deyək, örgütlənmiş ölkələr hansılardır, kimlərdir, mənim baxışımdır bu. Amma hər bir halda bəşəriyyət istər bu hadisə təsadüf olsun, istər düşünülmüş olsun, planlaşmış olsun, hər bir halda bəşər insanı bugün evlərində qalmaqla, hər kəs içəri özünə qapanmaqla tərbiyə olunur. İndiki halda koronavirusun yaranma səbəbini axtarmaq çox gecdir. Çünki nəticə artıq bəllidir. Bioloji silah, 3-cü dünya müharibəsinə rəvac və s. və s. Nə ad verilməsindən asılı olmayaraq, virus yeni dünya düzənini bərqərar etməyi bacardı. Təkcə can alması yox, həm də vahiməsi ilə.